Salam YouTube, Qrafon online'dır. Bu günlərə xəbərlər çox boldur. Mən deyim, siz like qoyun və komment yazmağa başlayın. Hə, unutdum. Kim ki bizim kanala abunə deyil, abunə olmağa indi başlasınlar. Hazırsınızsa, getdik. Sony aprel ayında smartfonlar üçün ilk olaraq 1 inçlik sensorlu kamera modulunu təqdim edəcək. Bu çox böyük diaqonallı sensordur. IMX800 adlandırılacaq. İlk belə sensorlu smartfonun Huawei P50 Pro olacağı deyilir. Ən maraqlı olan isə bu sensorun Pixel 6 smartfonlarında olmasıdır. Nəhayət ki, Google özünün IMX383 sensorundan əl çəkəcək. Sizə onu deyim ki, bu sensoru Google Pixel 2-lərdən başlayaraq istifadə edir. Görün indi Sony necə sensor istehsal eləyib ki, Google özünün əsrlər boyu istifadə elədiyi sensordan əl çəkib bu sensora keçəcək. Alleluya! İnkişaf var. Bəlkə bununla da Pixel smartfonları başqa kamera fonlarına rəqabət aparacaq. Buna inanmaq çətin olsa da, buna inanmaq istəyirəm. Gəzən söz-söhbətlərə görə Pixel 6 XL smartfonları qatılan olacaq. Deyə bilmərəm buna inanmaq olar ya yox. Amma bugünkü xəbərlərə görə bu il qatılan smartfonlar üstünlük təşkil edəcək. Amma təkcə smartfonlar yox. Məsələn, TCL şirkəti planşetlərin qatlanan etməyi düşünür. Bu qatlanma bir neçə yerdə olacaq. Bir də sizin diqqətinizi ekran üzərinə yerləşdirilə bilən klaviaturaya yönəltmək istəyirəm. Görəsən TCL bunun doğrudan da praktik olmasını düşünür? Şanxayda keçirilən NVC texnoloji sərgisində ZTE özünün ikinci nəsil ekranaltı frontal kamera texnologiyasını təqdim edib. Əvvəlki versiyada ekran üzərində olan piksellərin sayı çox az idi. Bunu da adi gözlə görmək mümkün idi. İndi isə ZTE bu sıxlığı 1 inçdə 200 pikseldən 400 pikselə kimi artıra bilib. Bununla da ZTE bu problemi həll edib. Buna baxmayaraq ZTE kameranın çəkiliş keyfiyyətindən söhbət açmayıb. Bundan başqa şirkət yeni oyun smartfonunu anons edib. Nubia Red Magic 6. Əsas özəlliyi ekran tezliyinin rekord 165 Hz olmasıdır. Bundan başqa aktiv soyutma sistemini də ZTE söz verib. 9 mm-lik soyutma pərləri dəqiqədə 2000 dəfə fırlanacaq. Siz düşünə bilərsiniz, bu aktiv soyutma sistemi necə səs eləyəcək? Zənnimcə ZTE bu telefonun komplektinə aktiv səs boğuculu naushniklər, qulaqçıqlar qoymalıdır ki, bizim qulağımız batmaz. Həm də ki, bütün ailə üçün. Əgər oyun smartfonları artıq sizin üçün adiləşibsə, görəsən oyun saatları haqqında nə deyəcəksiniz? Yaxın vaxtlarda ZTE-də belə gadgetlər olacaq. Bu saatların renderini Nubia şirkətinin direktoru təqdim edib. Keçən videoda qiyməti $3000 olan Huawei Mate X2 smartfonu haqqında danışmışdım. Əgər düşünəcəksiniz ki, onun ən bahalı hissəsi displeyidir, siz səhv etmiş olacaqsınız. Displeyinin qiyməti $880 olan bu smartfonun ana platasının qiyməti $1200'dır. $880 o qədər də ucuz deyil. Amma görəsən bu ana platanın içinə Huawei nə yerləşdirib ki, onun qiyməti 2 dənə Mi 11 smartfonunun qiymətinə bərabərdir. Mənə bu belə bahalı mobil smartfonlar üçün plataların qiyməti çatmır da. Bu qiymətə biz çox super oyun kompüteri yığa bilərik. Deyəsən Huawei'nin başı gedib, bədəni başsız qalıb. Amma bu qiymət Çinliləri saxlamır. Bu smartfonların qiyməti qara bazarda 1,5 dəfə, hətta 2 dəfə artırılır. Bir həftə bundan qabaq Samsungdan 888-ci əjdahada olan notebooklar haqqında danışmışdım. Galaxy Book Go. Deyilənlərə görə Samsung bu il daha bir mobil çipində olan notebook təqdim edəcək və deyilənə görə bu Samsungun AMD qrafikasında olan Exynos 2200 çipi olacaq. Yəqin ki, bu prosesoru Samsung növbəti versiyalı Galaxy Fold-larda istifadə edəcək. Deyəsən Samsung doğrudan da çox güclü prosesor yarada bilib. Buna çox inanmaq istəyirəm. Çünki Samsung özünün Exynos 2200 çipini uzun müddətdir reklam edir və deyir ki, AMD ilə birlikdə biz bir fısqırıq yaradırıq. Samsung bu gecikməni heç sənə yaraşdıra bilmədi. Yaxın günlərdə isə Samsung Monster akkumulyatorlu Galaxy M62 smartfonunu təqdim edəcək. Bu smartfonlar Hindistan bazarı üçün nəzərdə tutulmuş Galaxy F62 smartfonunun başqa ölkələr üçün olan əkiz bacısı olacaq. Apple-da hər olduğu kimi bu ildə aksionerlərlə görüş keçirib. Bu tədbirdə Tim Cook deyib ki, Alman bu il tam yeni bir iPhone-u təqdim edəcək. Düşünə bilərsiniz ki, bu tam monoqaşsız bir iPhone olacaq. Elə deyil. Dəqiq infosızıntılara görə monoqaş heç yerə getməyib. Sadəcə ölçüləri kiçilib. Ekranı isə nəhayət ki 120 Hz tezliyində olacaq. Parametrləri sizin gözünüzün qabağındadır. Bu renderlər ehtiyac hissələrinə əsasən yaradılıb. Apple-ın bu gedişini mən spağa qaçışı ilə bərabər edirəm. İndi özünüz düşünün. Android sistemində olan bütün smartfonlar ən ucuzları belə 120 Hz tezlikli displeylər əldə edib. Apple isə ayılıb
İndi yeni iPhone-larına 120 Hz displey tətbiq edəcək. Malades sənə Apple. İndi isə Realme və Xiaomi-dən danışaq. Realme 8 smartfonundan sizə xəbər vermişdim. Amma deyəsən, Realme 8 smartfonu 108 megapiksellik kamerası olan ən ucuz smartfon olacaq. Bu smartfonun rəqibi isə ancaq Redmi Note 10 Pro olacaq. Çünki 108 megapiksellik kameranı Note 10 Pro smartfonu əldə edəcək. Realme texniki təchizatına görə super bir telefon olacaq. Prosesoru Dimensity 720, ekran tezliyi isə 90 və ya 120 Hz olacaq. Təqdimat tarixi hələ bəlli deyil. Amma bu təqdimatın yaxın günlərdə olması şübhə doğurmur. Ola bilsin ki, Redmi Note 10 Pro-larla birlikdə, yəni ki, martın 4-də. Bir infosıntını nəzərinizə çatdırım. Realme GT smartfonu 888-ci əjdahada olan ən ucuz smartfon olacaq. Bunu Redmi K40 smartfonunun təqdimatından 1-2 saat əvvəl Realme-nin gen direktoru deyib. Redmi K40 smartfonu 465 dollara bazara təqdim olundu. Realme isə özünün ciddi smartfonlarını 465 dollardan aşağı qiymətə satacaq. Bu məlumatdan sonra Realme 1 milyondan çox ciddi smartfonları üçün öncədən sifariş toplayıb. Amma Redmi K40-ın təqdimatından sonra isə Realme-nin sönənlərin sayı artıb. Çünki Redmi K40 smartfonu 430 dollara bazara təqdim olundu. Maraqlıdır, Realme görəsən özünün ciddi smartfonunu 430 dollardan aşağı qiymətə sala biləcək, yoxsa yox? Bunu isə biz ancaq martın 4-də biləcəyik. Redmi K40 smartfonunun təqdimatında Xiaomi yeni Redmi AirDots 3 qulaqcıqlarını təqdim edib. Bu qulaqcıqların кейsi USB Type-C konnektoru ilə təchiz edilir. Bundan başqa qulaqcıqlar avtonom işləmə rekordunu qırıb. 7 saat кейsdə zaryatka etmədən AirDots 3 işləyə bilir. Bundan başqa aptX kodeki bu qulaqcıqlarda istifadə olunur. Bir sözlə 30 dollara belə qulaqcıq bombadan da bombadır. Amma ki bizdə bu 30 dollar ya 99 manat ya da 119 manat olacaq. Axı biz bunu bacarırıq. Mi Band 6 yeniliklərindən biri gələn ismarıcılara cavab funksiyasıdır. Bu təkcə adi SMS-lər üçün yox, WhatsApp, Telegram və digər messengerlər üçün aktual olacaq. Burada əlbəttə ki, klaviatura dəstəyindən söhbət gedə bilməz. Burada ancaq hazır SMS-lərin istifadəsindən söhbət gedir. İndi isə Azərbaycanda yayılmış texnoloji fake-dən danışmaq istəyirəm. Belə bir fake yayılıb ki, güya Azərbaycanda PayPal akkauntu yaratmaq mümkün deyil. Və buna görə də bəzi işbazlar böyük məbləğdə pul tələb eləyərək əvəzində PayPal akkauntu açır və deyirlər ki, güya xarici telefon nömrələrindən istifadə eləyərək PayPal akkauntu açılır. Amma ki, xeyr, Azərbaycanda PayPal akkauntu açmaq olur. Və bunu açıb siz həm alış-veriş eləyə bilərsiniz, həm də ki, oyun səhifələrində qazandığınız pulları nəqdləşdirə bilərsiniz. Bunun üçün gedib kiməsə 250 manat verməkdənsə, sadəcə olaraq PayPal akkauntuna girib nəzarət eləmək bəs eləyir. PayPal akkauntu Azərbaycanda yaratmaq mümkündür və deyəcəklər ki, ola bilsin ki, bunu PayPal təzə eləyib, xeyr. Mənim öz akkauntum 2010-cu ildən aktivdir. Yəni ki, 2010-cu ildə mən PayPal akkauntu yaratmışam. Bu barədə yaxın günlərdə kanalımızda video olacaq. Ona görə də deyirəm ki, kanalımıza abunə olun və videoları qaçırmayın. PayPal informasiyası ilə bugünkü videonu sona çatdıraq. Nə xoşunuza gəlmədisə, kommentlərdə yazın. Nə xoşunuza gəldisə, like eləyin. Onun barədə də kommentlərdə yazın. Bizim sosial şəbəkələrimizdəki səhifələrimizə də abunə olmağı unutmayın. Yəni Facebook, Instagram, Telegram və Twitter səhifələrimizə də abunə olmağı unutmayın. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmaq.